Bu şəhərdə komandasının üzvləri əməkdar artist Coşqun Rəhimov və Rafael İskəndərov Şən Gənc proqramında qonaq olub. Axşam az xəbər verir ki, verilişdə aktyorlara təsəvvür edin müşfiq dünyasını dəyişib və ikinizə miras qoyub. 1 milyon Rafailə, 3 manat Coşquna verib, sualını ünvanlayıb. Coşqun isə gülərək, Yasin oxutdurardım, nə olacaq ki, sözlərini verib. Proqramda qonaq olan xalq artisti Afaf Bəşirqızı isə həmin an Allah iraq eləsin, ayıb olsun, bu verilişdir. Siz nə danışırsınız, ayıbdır sizin üçün, müşfiq sizə pis olub, müşfiq sizin çörək ağzınızdır. Utanmağınız, qızarmağınız yoxdur, çörəyi dizinizdə olanlar deyərək əvvəlcə sərt reaksiya verib. Afaq Bəşirqızı daha sonra heç olmasa mənim üçün miras qoyardı deyərək zarafat etdiyini bildirib.